Ərəfə. Bu təkcə bir gün deyil, bu qəlbin Allaha ən yaxın olduğu, ruhun səmimiyyətlə səsləndiyi andır. Milyonlar səhrada diz çökür, dualar edir, tövbə və bağışlanmaq diləyir. Amma sən öz içində dayan, ürəyini dinlə. Bəlkə bugün o çoxdan gözlədiyin səs gələcək. Allahın sənə olan cavabı. Ərəfə istək günü deyil, o tanıma, anlama və qəlbini təmizləmə günüdür. Düşün, hansı sirri hələ kəşf etməmisən? Həyatında nəyi dəyişmək istəyirsən? Bugün bağışlanmanın və yenilənmənin başlanğıcı ola bilər. Qəlbindəki pıçıltıya qulaq as. İlahi, mənə özünü tanıt. Bu dua ən səmimi çağırışdır. Ərəfə günü sənin içindəki dönüş nöqtəndir. O nöqtəni dərk et, ürəyini aç və özünü yenilə.